Söz verdiyim sujeti indi sizə təqdim etmək istəyirəm. Görək qiymətlər hazırda necədir? Bayram ərəfəsi olmasına baxmayaraq, satıcıların qanı əməlli başlı qara idi. Bazara girər girməz, alıcı var ki çəkiliş edirsiniz deyə satıcıların tənqidinə tuş gəldi. Alıcı yoxdur, siz özünüz də görürsünüz ki, burada alıcı qüvvəsi çox zəifdir, həddindən az zəifdir. Bütün satıcılar alıcı azlığından şikayətlənsə də, əvvəlki illərə nisbətən qiymətlərin ucuz olduğunu bildirdilər. Keçən il bundan da qiymətlər biraz yüksək idi. Bu qiymətlər bağlı olmağına baxmayaraq, qiymətlər aşağıdır, amma alıcı qüvvəsi zəifdir. Kənd toyuqlardır 10 manat. Bunlar çolpalardır, onlar da toyuqlardır. Qazlar kilosu 10 manatadır, hündüşkanın kilosu 13 manatadır, 15 manatadır. Fərəh hündüşkalar 15 manatdır, xoruz hündüşkalar 13 manatdır. İndi bayrama görə bunların qiymətlərini dəyişdirmişsiniz? Heç bir dəyişiklik yoxdur, əvvəldən nəcürdür, elə o cürdür. Bizdə qiymətləri sabildir. Elə biz özümüz də çəkiliş zamanı bazarda alıcı azlığı müşahidə etdik. Təktük gözə dəyən alıcıların isə qiymətlərdən razı olanı da vardı, olmayanı da. Bəzi qiymətlər yaxşıdır, bəziləri kəllə çarxdadır. Hansılardır o daha yüksək olan qiymətlər? Yüksək olan qiymətlər, məsələn, ət məhsulları çox yuxarıdır. Hər kəsin büdcəsinə görə məhsullarımız var. Tərəvəzlər ucuzlaşıbdır. Bir 10 gün, 15 gün bundan qabağa görə indi bu bazarda bir balaca ucuzluq əmələ gəlib. Mən narazılıq eləmirəm. Yəni qiymətlər normaldir. Bayramın əvəz olunmaz atributu olan səmənin qiymətlərini də öyrəndik. Ölçüsünə görə qiymətləri dəyişən səmənlərin ən ucuzu 1 manat, ən bahalısı isə 25 manat idi. Bazardakı qiymətlərlə yanaşı, yarmarkadakı qiymətlərlə də tanış olmaq qərarına gəldi. Satıcılardan bayram bazarlığının neçəyə başa gələcəyini soruşduqda cavablar müxtəlif oldu. Bozlar 9 manatdan başlayır. 18 manata, 20 manata qədər. Xurmalar da var, 4 manatdan başlayır, haradasa 12-13 manata kimi var. Məsələn, orada var 6 manata, 4 manata, 7 manata. İyidə 4 manata var, 7 manata var, 5 manata var. Hətta satıcılar yarmarkada qiymətlərin bazarlara nisbətən daha ucuz olduğunu bildirdi. Yarmarkaların təşkilində əsas məqsəd bayram ərəfəsində əhalinin kənd təsərrüfatı və qida məhsullarının artan tələbatını dolğun şəkildə ödəməkdir. Yarmarkalarımızda fındıq məhsulu 3 manat 90 qəpikdən, qoz məhsulu 2 manat 50 qəpikdən, fındıq ləpəsi 11 manatdan, qoz ləpəsi 7 manatdan başlayan qiymətlərlə təklif olunur. İstər ucuz məhsullar olsun, istərsə də bahalı. Önəmlisi, keçirdiyimiz bayramın mahiyyətini anlamaqdır. Əsas məsələ odur ki, bizə əcdadlarımızdan yadigar qalan bu bayramı sevdiklərimizin ətrafında sağlam və sevgi dolu keçirək. Təbii ki, hər şeydən öncə yaxşı pul lazımdır, yaxşı qazanc lazımdır ki, bayramı da çox yaxşı şəkildə keçirə biləsiniz və təbii ki, ailənizə də bu cür gözəl bayramları siz bəxş etmiş olasınız ki, bayramı necə keçirirsiniz deyirlər, ondan sonraki günlər də, həmin ili də məsələ o cür davam edirsiniz. Odur ki, elə sizə ilin bütün günlərini bax belə yeyib içməkdə, şadlıqlarda, xoş günlərdə olmanızı arzuluyuruq. Ancaq vətəndaşlar,